Dolayısıyla bu sohbette senem turmuş gelmiş el atır garibin boynuna. Değil selam verdi. Selamiden tanıdım. Bilmedim hani yoldan gelmişi ki istiqbaliye gelem. Direkt burada ne dedim? Bir kız idim sultan idim han idim Bir kız idim sultan idim han idim Mercan idim gavher idim kan idim Selam verdi selam idem tanıdım Yar senin geldiği bilemedim ben Gel ay tanımadım ben Ağca külfet geldi, dua getirdim Ağca külfet geldi, dua getirdi Xudam rəqibləri bircə itirdi Qarib can sən hay, xuda getirdi Yar sənin gəldiyi biləmədim mən Gəl ay tanımadım mən